Bugünkü dərsimiz olur köməkli hissələrinin ikincisi bağlayıcı. Bağlayıcı cümlələr, sözlər, cümlələr, abzatlar arasında əlaqə yaradan köməkçi nitq hissəsinə deyilir. Bağlayıcının sintaktik funksiyasına görə iki növü var. Tabesizlik bağlayıcıları, tabellik bağlayıcıları. Tabesizlik bağlayıcıları nəyi bağlayır? 1. Bağlayır həmcins üzvləri. 2. Bağlayır tabesiz mürəkkəb cümlənin tərəflərini. Tabellik bağlayıcıları isə tabeli mürəkkəb cümlənin tərəflərini yalnız bağlayır. Ancaq biz tabellik bağlayıcılarını görərik tabeli mürəkkəb cümləni bağlayan bir vasitə kimi. Amma ümumiyyətlə dedik ki, ümumi olaraq düzdür, əsasən cümlələri və sözləri bağlasa da abzasları mətnin tərkib hissələrində bir-biri ilə əlaqələndirə bilir. Gəlin baxaq görək tabesizlik bağlayıcıları hansılardır, hansı növləri var, hansı bağlayıcılar, hansı bağlayıcı məna növünə aiddir. Birincisi, biz başlayaq tabesizlik bağlayıcılarından. Tabesizlik bağlayıcılarının birinci növü gəlir birləşdirmə bağlayıcıları. Birləşdirmə bağlayıcıları və ilə lalə bunun şəkilçiləşmiş variantıdır. Sən və mən onları bilirik. Sən və mən burada və bağlayıbdır. İki sözü bağlayıbdır, yəni həmcins üzvü bağlayıbdır. Tabesizlik bağlayıcıların ikinci növü sayılır qarşılaşdırma bağlayıcıları. Qarşılaşdırma bağlayıcıları amma, ancaq, lakin, halbuki isə, fəqət. Burada ümumiyyətlə qarşılaşdırma bağlayıcılarında tərəflər qarşılaşdırılır bir-birinə və bir-birinə ziddiyyət təşkil eləyir. Misal üçün, belə bir nümunə vermişəm. Ana donmuşdu, uşaq isə sağ idi. Ana donmuşdu, bax, uşağın sağ olması və ananın donub ölməsi də. Bunlar bir-biri ilə iki cümlə, daha doğrusu bir-biri ilə ziddiyyət təşkil edir. Və burada isə bağlayıcısı ilə bağlanıbdır. Yəni, buradakı hissədən söhbət gedir, qarşılaşdırma bağlayıcısı olan hissədən. Qarşılaşdırma bağlayıcı, ümumiyyətlə tabesizlik bağlayıcıların üçüncü növü sayılır bölüşdürmə bağlayıcıları. Ya, ya da, ya da ki, və ya, və yaxud, yaxud da, gah da, gah da ki də var burada. İstər, istərsə, istərsə də. Deməli, ümumiyyətlə, mənaları verir əslində. Azərbaycanda onsuz da əksər mövzu başlıqları, mövzular belədir ki, öz mənası verir. Xüsusilə də köməkçi nitq hissələrində bölüşdürmə məqsədi ilə verilir bunlar. Misal üçün, belə bir nümunə vermişəm. Gah yağış yağır, gah da burada yağış yağır yazmışam. Gah da külək əsir. Külək əsir. Gah yağış yağır, gah da külək əsir. Gah o olur, gah da bu olur. İş bölüşdürülür burada. Yaxşı, gah o olur, gah da bu olur. Gah yağış yağır, gah da külək əsir. Bu isə bölüşdürmə bağlayıcıları idi. Bunlardan sonra vergin qoyulmasını daha sonra mən deyəcəm. Məna növlərini bitirəndən sonra dördüncü tabesizlik bağlayıcısının növü iştirak bağlayıcılardır. Burada da öz məna növünü verirlər. Həm də ki, o cümlədən, o sıradan, hətta, habelə, həmçinin, eləcə də, da da. Ən çox işlənmə arealına görə, mənə görə ən çox işlənən bağlayıcılardan biri dadədir. Bizim qabağımıza daha çox dadə çıxır. Ona görə də oradan bir misal vermişəm. Mağazadan kitab da, qələm də aldım. Ümumiyyətlə, iştirak bağlayıcılarında bir sadalanma olur. Ədatla bunun, deməli, növbəti dərslərdə ədatla bunun müqayisəli şəkildə izahını verəcəm mən. Kitab da, qələm də aldım. Yəni, almağımda burada kitab da iştirak eləyir, qələm də iştirak eləyir. Deməli, bu oldu iştirak bağlayıcıları. Sonra tabesizlik bağlayıcılarının 5-ci növü inkarlıq bağlayıcıları gəlir. Nə də ki bağlayıcılarıdır. Nə də ki bağlayıcılarında ümumiyyətlə belə bir söz yazaq bura. Feil həmişə, yəni bu bağlayıcıların işləndiyi cümlələrdə feil həmişə təsdiqdə olur. Təsdiqdə
olur. Təsdiqdə olur. Deməli, belə bir nümunə vermişik burada. Deyirik ki, o nə yatır, nə də dincəlir. Nə də. Fikir verirsiniz, nə də. Bax, yatır, dincəlir. Yatır, dincəlir burada təsdiqdə olacaqdır. Mütləq şəkildə təsdiqdə olmalıdır. Yəni elə olur ki, biz məişətdə dilimizdə işlədərkən orada biz deməli başqa cür veririk. Məsələn, inkarda veririk də o nə yatmır, nə də dincəlmir. Bu cür deyirik. Əslində bu cür deyilişlərin hamısı səhvdir. Özlüyündə səhv yəni deyilişdir ki, biz o cür dilimizdə o cür sözləri deyirik. Ona görə də mütləq şəkildə diqqət eləmək lazımdır ki, mütləq şəkildə təsdiqdə deyilsin, inkarda deyilməsin. Biz çox vaxt inkarda deyirik. Sonra tabeslik bağlayıcılarının sonuncu növü aydınlaşdırma bağlayıcılarıdır. Aydınlaşdırma bağlayıcıları yəni ki, məsələn, diqqətli olmaq lazımdır ki, aydınlaşdırma bağlayıcıları ümumiyyətlə tabelilik bağlayıcılarında içində var ki, bunları biz qarışdırmayaq. Belə bir nümunə vermişəm. Araza, yəni dostuma məlumatı çatdırdım. Və araza, yəni ələlxüsus bu əlavəli cümlələrdə işlədir. Elə burada əlavəli cümlədir. Əlavəli cümlələrdə zaten yəni məsələn bağlayıcılarla istifadə olunur, xüsusilə yənidən istifadə olunur. Yəni burada olacaqdır, deməli tabesiz aydınlaşdırma bağlayıcısı. Araza, yəni burada aydınlaşdırır ki, hansı arazdan söhbət gedir. Aydınlaşdıranda da məlum olur ki, dostum olan arazdan söhbət gedirmiş. Sonra tabellik bağlayıcılarına gəldik. Bağlayıcıların ikinci sintaktik cəhətdən ikinci növü tabellik bağlayıcılardır. Dedikdə lap əvvəldə demişdik ki, iki böyük qismə bölünür. Tabellik bağlayıcılarının 4 növü var. Bunlardan birincisi səbəb bağlayıcılardır. Səbəb bağlayıcıları çünki, ona görə ki, buna görə də, onun üçün ki, ondan ötürü ki və s. Demişdik ki, lap əvvəldə də demişdik ki, bu bağlayıcılar deməli tabeli mürəkkəb cümlənin tərəflərini bir-birinə bağlayır. Belə bir nümunə yazmışam, bilmirdim. Çünki oxumamışdım. Çünki burada səbəbdir. Bilməməyimə səbəb nəymiş? Oxumamağım imiş. İkinci olaraq tabellik bağlayıcısının növü şərt bağlayıcısı gəlir. Şərt bağlayıcılar gəlir. Şərt bağlayıcıları əgər, hərgah, madam ki, indi ki, yoxsa bir halda ki. Şərt bağlayıcıların da işləndiyi cümlələrdə deməli birincisi budaq cümlə gəlir. Zaten bunları biz tabeli mürəkkəb cümlənin içində keçəcək bunu. Madam ki, bunları bilirdin, cavab verərdin. Madam ki, burada olacaq deməli şərt bağlayıcısı. Və fikir verirsiniz, bunlardan sonra həmən sonra vergül qoyulmur. Bu cümlələrin sonunda, yəni o şərt bağlayıcısı harda işlənib, o cümlənin sonunda vergül durğu işarəsi qoyulur. Üçüncü olaraq isə güzəşt bağlayıcısı gəlir tabellik bağlayıcıların içərisində. Güzəşt bağlayıcısı hərçənd ki, 2 dənə bağlayıcısı var zaten, bu asandır. Yadda saxlamaq, hərçənd ki. Hərçənd bizi görürdü, yaxına gəlmirdi. Hərçənd bizi gördü və ya da hərçənd ki, eyni ikisi də işlənə bilər. Hərçənd ki, bizi görürdü və ya da hərçənd bizi görürdü, yaxına gəlmirdi. Burada güzəşt eləyib bir cümlə, digər cümlənin içərisində güzəştə gedibdi. Hərçənd bizi görürdü, yaxına gəlmirdi. Dördüncü növü gəlir bağlayıcıların növündə, tabellik bağlayıcıların növündə aydınlaşdırma bağlayıcıları. İki dənə bağlayıcısı var bunun da. Belə ki, dedi ki, hər şey qaydasındadır. Dedi ki, ümumiyyətlə ki, işlənmə arealına görə, əhatəsinə görə daha çox işlənən aydınlaşdırma bağlayıcısının növüdür. Ümumiyyətlə tabellik bağlayıcılarında, tabeli mürəkkəb cümlələrində ən çox işlənən bağlayıcının növü demək olar ki, aydınlaşdırma cəhətdən kidir. Daha çox belə ki də qarşımıza çıxır, amma əsasən kidir. Deməli, ümumiyyətlə tabesizlik və tabelilik bağlayıcılarının növü bu qədər. Sonrakı isə bölməmiz isə bağlayıcıya aiddir. Yenə də bağlayıcılarda vergülün işlənməsi məqamları. Buna da çox diqqət etmək lazımdır. Bunlar da testlərdə tez düşən sualların içərisində bizim qarşımıza çıxır.
Bizim qarşımıza bunlar çıxırlar. Deməli, birincidə deyirik ki, və ilə bağlayıcıları vergüllə işləmir. Zaten bunlar vergülün özünü əvəz edirlər. Kitab və qələm aldım. Kitab və qələm aldımda artıq burada vergülə ehtiyac yoxdur. Əgər və olmasa vergüldən istifadə eləyərsiniz. Yəni vergül əvəz edir də, elə yadda saxlamaq lazımdır. Səbəb bağlayıcıları, aydınlaşdırma tabesiz bağlayıcılar, tabesizlik bağlayıcıları, qarşılaşdırma bağlayıcılarla əvvəl vergül duruğu şərəsi qoyulur. Misal üçün deyirəm bilirdi, amma fikir verirsiniz, ammadan əvvəl vergül duruğu şərəsi qoyuldu burada. Amma danışmırdı. Şərt və güzəşt bağlayıcılarının, bayaq mən burada izah eləyəndə yuxarıda dedim, bağlayıcıların işləndiyi cümlələrdən sonra vergül qoyulur. Cümlədən sonra, həmən onlardan sonra yox, cümlədən sonra, burada yazıb ki, cümlədən sonra vergül qoyulur. Belə bir misala baxaq. Əgər imtahanlara ciddi hazırlaşsa, uğur qazanacaq. Əgər biz burada gördük, nədir? Hansı bağlayıcıda? Şərt bağlayıcısı. Bu cümlənin sonuna gedirik. Baxırıq ki, burada vergül duruğu işarəsindən istifadə olunubdur. Cümlənin sonunda olur. Güzəşt bağlayıcısı da belədir. Hərtənd bayaq qoymuşduq. Hərtəndin sonundaydı cümlədə. Həmən özündən sonra qoyulmur. Sonra uşaqlar, dadə bağlayıcısı tək işlənərsə vergül qoyulmur. İştirak bağlayıcısı olan dadədən söhbət gedir əlbəttə ki, burada. Əgər təkrar olunarsa, sonuncudan başqa digərlərindən sonra vergül qoyulur. Misal üçün, baxaq, maşın da aldım. Dedik ki, dadə iştirak bağlayıcısı var, burada iştirak məsələsi var. Maşın da aldım, qələm də aldım, kitab da aldım, telefon da aldım, ev də aldım və s. Maşın da aldım da. Burada ümumiyyətlə vergül qoyulmur, burada tək işlənibdir. Amma dedi ki, digərlərində ən sonuncuda qoyulmaz. Neçə dənə dadə işlənsə sonuncudan əvvəl, onlardan sonra qoyulub. Maşın da vergül burada var, ev də sonuncu işləndiyinə görə qoyulmur. Yaxşı. Və yaxud da deyirəm, Arazın o tayı da, bu tayı da mənim doğma el-obamdır. Arazın o tayda da burada vergül qoyuldu, sonuncuda vergül qoyulmayacaq. İstəyirsiniz dadəni 3-4 dəfə gətirin cümlədə, sonuncuda qoyulmayacaq, digərlərindən sonra qoyulacaq. Necə ki, bu hissələrdə vergüllərdən istifadə olunubdur. Soruşurlar, təkrar olunan bağlayıcılardan birincisindən başqa digərlərindən əvvəl vergül qoyulur. Birincisində qoyulmur, digərlərindən əvvəl qoyulur. Təkrar olunanlar hansılardır? Həmdə ki, gah da ki, istərsə də, nə də ki, bu bağlayıcılardır. Yaxşı, təkrar olunan bağlayıcılar onlara deyilir. Deməli, burada birincidə biz deyirik ki, bütün hamısı belədir. Birincidə qoyulmur, amma digərlərindən əvvəl, fikir verin, sözün əvvəlinə, bağlayıcının əvvəlinə burada vergül artıq qoyuldu. Yaxşı, bunlara diqqət etmək mütləq şəkildə lazımdır.